Ermənistanın sabiq prezidenti Robert Köçəryan Rusiyanın birinci kanalında yayımlanan Pozner verilişinə müsahibə verib. Müsavat.com-un məlumatına görə o bildirib ki, Ermənistan ordusunun vəziyyəti hazırda çox pisdir. Erməni ordusu indi elə bir vəziyyətdədir ki, hər hansı bir ağlı başında olan insan revanş haqqında düşünməz. Buna görə də vəziyyətə bu cür baxmalıyıq. Münaqişəyə son qoymaq istəyiriksə, ədalətli həll yolu tapmalıyıq, deyə o bildirib. Köçəryan Ermənistanın baş naziri Nikol Paşinyanın yürütdüyü siyasəti kəskin tənqid edib. Yeni hökumətin Ermənistan gəlişiyle ermeni tərəfi yeni tələblər irəli sürməyə başladı və onlardan əvvəl olan hər şey sıfırlandı. Sonra separatçıların iştirakı olmadan danışıqların aparıla bilməyəcəyi düsturu irəli sürüldü. Sonra Qarabağ Ermənistandır və bununla da hər şey bitdi. Köçəryan Madrid prinsipini öz istəyi kimi şərh edərək vaxtilə ətraf rayonları Dağlı Qarabağ Respublikası statusu müqabilində qaytarmağa hazır olduğunu da qeyd edib. Sabiq prezident Qarabağın gələcəyi haqqında danışarkən keçmiş Dağlı Qarabağ Respublikası ərazisinin danışıqlar yolu ilə bərpa ediləcəyinə ümid etdiyini bildirib. O qeyd edib ki, hələ heç də Qarabağla bağlı hər şey itirilməyib. Köçəryan Türkiyəni Ermənistan üçün bir nömrəli təhdid adlandırıb və bildirib ki, əgər sərhədlər açılarsa, Ermənistan Acarstanın gününə düşəcək, Ankaranın ciddi iqtisadi ekspansiyası ilə qarşılaşacaq. Qeyd edək ki, seçki qabağı kampaniyasının ilk müsahibəsində Robert Köçəryan Putinin xoşuna gəlməyə çalışıb. Qondarma Dağlı Qarabağ Respublikasının statusundan revanşdan danışmayıb. Bu arada bildirilir ki, müsahibənin efirə verilməməsi üçün Paşinyan komandası kanalın rəhbərliyi ilə əlaqə saxlasa da məqsədə çatılmayıb.